Qəbul imtahanlarının ikinci mərhələsi üzrə keçiriləcək sınaq imtahanına qeydiyyat bu gün başa çatır. İmtahana yazılış saat 23:59-a də aparılacaq. Sınaq imtahanında istifadə olunacaq test tapşırıqları 11-ci siniflər üçün ümümtəsir müəssisələrində qüvvədə olan tədris proqramlarının 2022-ci il yanvar ayının sonunadək olan hissəsini əhatə edəcək. İmtahanlar fevralın 13-də Bakı, Sumqayıt, Naftçivan, Gəncə, Şəmkir, Şəki, Bərdə, Göyçay, Şirvan, Xaçmaz və Lənkəran şəhərlərində təşkil olacaq. Fevralın 20-sində keçiriləcək coğrafiya fənninə üzrə əlavə imtahan isə Bakı, Naftçivan, Gəncə və Lənkəranda olacaq.